Salam. Ölkə qanunvericiliyi dövlət məmurlarına və millət vəkillərinə sahibkarlıq fəaliyyəti ilə məşğul olmağı, şirkətlər yaratmağı və idarə etməyi qəti qadağan edir. Lakin buna baxmayaraq, bəzi məmur və deputatlar iri biznes müəssisələrinə rəhbərlik edir, qanunun bu tələbini qulaq ardına vurur. Düzdür. Əksər halda onlar biznes fəaliyyətini qeyri-rəsmi şəkildə həyata keçirirlər. İdarə etdiyi şirkətlərdən bütün işlərə özləri nəzarət və rəhbərlik etsələr də, rəsmi sənədlərdə digərlərinin adına rast gəlinir. Amma nə zaman baxsan, deputatlar maaşlarının azlığından şikayət edirlər. Bu dəfə biznesmen deputatlar və onların rəhbərlik etdiyi şirkətlərdən bəhs edirik. İmişli seçicilərini parlamentdə təmsil edən deputat Əsabil Qasımovun Karat, İdeal, İzmir, Azinvest tikinti şirkətləri, Everest M armatur alqı satqısı, Carmen dəyirman və un alqı satqısı, Hökməldə makaron fabriki, kisə fabriki, Məhəmmədi, Mehdiabad və Şamaxıda quşçuluq fabrikləri, Şəkidə, Kürdəmirdə, Gürcüstanın müxtəlif bölgələrində taxıl anbarları və dəyirman kompleksləri, Gəncədə Fatoğlu un dəyirmanı, Bakıda 18 mərtəbəli 2 Marina Plaza oteli, Səməd Vurğun küçəsində Ağsaray binası, premium marketi var. Deputatın sayı bitməyən bina və mənzilləri də var. Xətay seçicilərini təmsil edən deputat Hüseynbala Mirələmovun 1001 gecə restoranına daha çox ölkənin imkanlı və varlı adamları üstdür. Lənkəranda dəniz kənarındakı Palıqlı Sahil Ailəvi İstirahat Mərkəzi Hadı Rəcəbliyə məxsusdur. Ona məxsus olması haqda mətbuatda dəfələrlə məlumatlar da yayılıb. Hadı Rəcəbli bir zamanlar kasıblara övlad dünyaya gətirməməyi də məsləhət bilmişdi. Lənkəranın digər deputatı Rüfət Quliyev Evropiyan Tabaka Baku'nun idarə heyətinin sədridir. Evropiyan Tabaka Baku ölkəmizdə tütün məmulatlarının istehsalına yerini yetirir. Şəki seçkilərini təmsil edən deputat Cavanşir Feyziyev Avromet şirkətinin təsisçisidir. Hazırda Avromet dərman bazarında əhəmiyyətli yer tutur. Gəncənin deputatı Xanlar Fətiyev deputat olmaqla yanaşı Gəncə Avtomobil Zavodunun direktorudur. Deputatın Gəncədə bir neçə biznes obyektlərinin olduğu deyilir. Bunlar 125 deputatdan cəmi bir neçəsinin adlarıdır. Amma məclisdə danışanda hamısı bir ağızdan deyir ki, büdcədə pul azalır, deputatda vətəndaşları qənaət etməyə çağırırlar. Dolanışığı çətin olan müəllimlər isə dərsdən sonra fəhrəlik etməyi, hətta soğan əkməyi də məsləhət bilirlər. Hələlik.